Mən bir günəşəm, yerdə əyandır ləməatım. Şeirimdə parıldar duruyor çöhrəy zatım. Yoxdur zərəri keçsə də fəqr ilə həyatım. Kim olduğumu bildirəcək bil ki məmatım. Fərdai üfulumda bu qövm ağlayacaqdır. Lakin gözümü dəst-i əcəl bağlayacaqdır. Mən solmalıyam ta ki açılsın da baharım. Mən sönməliyəm nəşələnsin də naharım. Mən ölmədən əvvəl vətənim oldu məzarım. Ərbab zəka düşmənidir indi diyarım. Söndükdə zəka əhl-i vətən ağlayacaqdır. Göz incisi yaşlar o zaman parlayacaqdır. Ey son diləyim, məqbərim olsun vətənimdə. Təndir vətənim, olmalı canım da tənimdə. Ruhum ki mənim qalmayacaq bu bədənimdə. Quş şəklinə girsin, qanad açsın çəmənimdə. Əndamımı ağuşi Adəm saxlayacaqdır. Fərdai məmatımda adım parlayacaqdır. Bəxtim kimi olsun kəfənim, yəni siyəhnaq. Heykəl diləməm, heykəl qəbrimdir o əflak. Millət işıq olsun, məni utsun bu siyah xaç. Amma dilərəm, qövmüm ola sahibi idrak. İdraki olanlar məni sonra qanacaqdır. Bir qevmi dirildən də cahanda qalacaqdır. Mən ölmədən əvvəl vətənimdir mənə məqbər. Çünki vətənimdir, buna olmam ki mükəddər. Yurdum da anamdır, bütün övladı bərader. Mən istəyirəm olmalıdır həbsi münəvvər. Qaldıqca qara əhl ziyanı qovacaqdır. Bir gün gələcək səhvini də anlayacaqdır.